iPhone sahibləri üçün əlçatan olan Bye-bye kameralı mobil proqram şəkildən insanları silmə xüsusiyyətinə malikdir. Yeni kanal ICT News istinadən xəbər verir ki, bu proqramın köməyi ilə istənilən şəkildən insanları silmək mümkündür. Xüsusi alqoritmlə şəkildəki insan figurunun konturunu hesablayır, onu kəsir, sonra isə boş qalmış hissəni düzəldir. Məlumata görə proqramın maraqlı özəlliyi odur ki, sözə gedən proqram şəkildən heyvan figurlarını silmir, yalnız insanlar üçün tətbiq edilə bilər.